Ya tamam, geç şöyle helal. Aclığın yoktu ki. Yok, yolda maşını saklamıştı yemişim. Eşitirəm Cövdət. Darıxma, fikrimi toplayayım, bu saat deyəcəm. Gecə ilə çağırdın, sözün açığa biraz narahat oldum. Xeyir olar inşallah. Hakkı bizim şərlə nə işimiz? Bizim canca xeyir işdir. Buyur. Səməd, biz eyni tərəfin adamlarıyıq. Ona görə səndən açıq danışacağım. Buyur. Müəllim bizi tanış eləyəndə yadında məni sənə necə təqdim elədi? Hə, yadımdadır. Dedi, Cövdət mənim mənəvi oğlumdur. Ay, sağ ol. Sonra da əlavə elədi ki, Cövdət bunu öz etibarı ilə qazanır. Bəli. İndi mən də etibarlı bir oğul kimi üzərimə düşən öhdəliyi məsuliyyətlə yerinə yetirirəm. Bax, qardaş, müəllim səni o boyda obyektin başına qoyub. Babatda pul qazanırsan, halal xoşun. Müəllim onu niyə eləyir? Qardaşım, mənim hər şeydən xəbərim var, müəllim hamısını deyib mənə. Sənə verilən tapışırıq nədir? Məryəmlə Fəxrini ayırmaq. Üzdür? Ayrı-ayrı vaxtlarda haqqında söhbət düşəndə müəllim tərifləyib səni. Düzdür, deyir, biraz ləngi hərəkət edir. Ona görə də mən bu işdə köməkli eləmək istəyirəm sənə. Əla məqam yaralıb. Məryəm neçə gündür buradadır, özü də təkdir. Yaxşı imkan var. Gör, neyini yə bilərsən. Neyini mi qaçırdın? Ada yox, qaçırtmaq nədir? Polisdir. Yaxşı, bəs neyini? Nə bilim, fikirləşdirəm. Fikirləş gör, sən neynəsən, onların arası dəyər. Nə bilim, heç öyrə də, tağım içini gəlmir. Məllim düz deyir də, ləng sən, ləng. Hakkı bir fikirləş də, münasibət yarad. Kimə o boyda obyekti versələr, dalınca düşüb dizin-dizin sürünərdik, yalvarardım. İndi açığına danışaqdı, özünün də xoşun gəlir. Meylin var, meylin olmasaydı, gül göndərməzdim. Cövdək, gecə ilə çağırıbsan, iki daşın arasında iş tapışırsan, cavab gözləyirsən, sən o ağlın içinə gəlmir. Neyiniyim? Ağlına gəlmir, mən deyim. Qardaşının dediyini eləyə bilərsən. Görəm, nəsə tərəddüd edirsən. Qardaş, istəmirsən, denə istəmirəm. Mən sənə vaadar eləyə bilmərəm ki. Amma açığını danışırıq. Razılaşmasan, zəng eləyib müəllimə deyəcəm. Mən mənəvi oğul kimi ona xəyanət edə bilmərəm. Deyəcəm, müəllim, Səməddə alınmır. Xətrinə də dəyməsən, bu restoran işini də bilmirsən. Da bu işə də razı deyilsənsə, müəllim səni orada niyə saxlayır? Tutalım, razılaşdı. Cövdət, bu boyda şəhərdə mən Məryəmi hardan da? Məkkədəki dərd onun dərdi olsun. Məryəmin evinə kimi göstərərim sənə. Yaxşı, mən neyini mənəyəm? Daha evini göstərirəm, telefon nömrəsini verirəm. Zəng vur, çağır. Çıxar evdən. Kafeyə apar, restorana apar, bulvarda gəz, nə istəyirsən elə. Birlikdə vaxt keçirdi. Mən də sizin şəkilləri çəkirəm, göndərirəm Çınar müəllimə. Çınar müəllimə? Hadi. Cövdət, birdən Fəxriyin əlinə keçər. Durduğum yerdə təzdən işə düşərəm, problem başlayar. Hakkı, sənin işinin adı odur da, səni problem yaratmağa çağırırlar. Bir də başdan başlayın. Fəxri də incir incisin də, sənə Fəxri lazımdır, Çınar müəllim. Sən işini yaxşı görsən, Fəxri inciyib aralanacaq. Qız da adına söz çıxdığına görə qalacaq sənə. Müəllim də diyanıb arxanda, xeyirli olsun, get xoşbaxt ol da. Şansdır da, istifadə elə.
Bir də nə fəxri fəxri salmışsanı? Vurub başını partlatmışdı. Çıx da heyfini, fürsətdir. Cövdət. Bir də deyim, təsəvvür elə. Təsəvvür elə, gəlirsən bəy kostyumunda. Məryəm də qoluna girib gəlin baldağında. Müəllim də başından səpir pulları. Fəxri də büzüşüb sizə baxır. Qaymaq. Bir də əksin təsəvvür elə. Müəllimə zəng vurub deyirəm ki, Səməd yarıtmadı, hirslənib qovur səni. De, get. İşsiz, güçsüz veyillən. Nə deyirsən? Mən razı. Onda iç çayını, qalxaq.